dəfə mənə söyləmişdi, dedi, Zaur dədə, uşaqlığımı heç də yadıma salmaq istəmirəm, heç də uşaqlığa qayıtmaq istəmirəm. Çünki uşaqlıqda çox əzab-əziyyət içində böyümüşük, yəni uşaqlığım heç də yaxşı keçməyib. Amma yaş ötdükcə, yaşın üstə yaş gəldikcə adam uşaqlaşır. Keçən həftə ad günü idi və özümə borç bildim ki, bugün o sənətkarı yad edim və gözəl bir veriliş 5-də 5-də təqdim olunsun və dəyərli qonaqlarımızın təbii ki, gəlişi ilə. Axşamınız xeyr olsun, sizlər də xoş gəlmişsiniz. Ekran qarşısında olan tamaşaçılarımız, axşamınız xeyr olsun. Kamança deyəndə o gözəl sənətkar yada düşür. Habil Əliyev, Azərbaycan Respublikasının xalq artisti. Şanlı, şöhrətli sənətkarımız. Allah ona qəni-qəni rəhmət etsin. Studiyamızın qonaqları ilə sizi tanış etmək istərdim, dəyərli dostlarımız. Xalq artisti Avtandil İsrafilov. Xoş gəlmişsiniz, Avtandil müəllim. Xalq artisti Möhlət Müslümov. Xalq artistimiz Gözəl xanım Şəfiqə xanım Eyvazova. Xoş gəlmişsiniz. Səbinə Ərəbli xanəndə və əməkdar artist Zakir Əliyev. Sizlər də xoş gəlmişsiniz. Gözəl bir... Sənətkar haqqında danışacağıq bugün. Hazırıq. Mənlə də biraz, belə deyək də, bir neçə dəfə efirlimdə qonaq olanda bir dostluğumuz oldu, münasibətimiz oldu. Amma mən onun nəvəsi oğlu yerindəyəm. Amma siz yaxın münasibətiniz olub, dostluğunuz olub, Avtan deməlim. Mən bir 55 il bundan əvvəlki əhvalatı danışa bilərəm. Aha. Demək, onda mənim... Elə gəncliyə addım attığım illər idi. Bizim məhəlləyə ilk dəfə mən onu gördüm ki, Habil üçlük demək Əlbaba Məmmədov, Hacı Məmmədov Tarçalan, bir də Habil Əliyev. Habil Əliyev. Bunlar üçlük, ondan sonra mən onu üçlük görməmişəm. Ondan sonra ancaq salis kimi tanımışam. Demək, mən gəldim tez məhəllədə, o tədbir olan yerdə, çıxdım damağa, oturdum, orada özümə yerlədim, başladım onları dinləməyə. Onda belə deyək, siz uşaq idiniz, ha, Avtan Dilməli? Bəli. Heç bu sənətdə deyildiniz, ha, qarmon sənətdə? Yox, hələ qarmon başlamadım. Başlamamışdınız. Yox, qəti. Nəsə onlara dinlədim, dinlədim onları, baxdım, gördüm ki, o, Hazır Məmmədov da bu. Özdə, tarı belə düpbözü tuturdu, burada alnında tərlər əmələ gəlirdi. Çox böyük, Möhlət də buradadır. Mənim sözümə bir az da qiymət verə bilər. Çox gözəl bunlar. Üçü bir yerdə, Əlbaba Məmmədovda ki, əvvəl nağara çalıb yaxşı. Oradan onun dəf çalmağı da əladır. Bunlar meclisi elə yola verirlər. Elə qazandılar, hamısını da görürdüm. Elə idarə etdilər, matmətə qaldı. Elə idarə etdilər ki, dedim ki, o qazancılar bunlara hamısına halaldı. Bu neçənci illər idi, Avtanil müəllim, neçənci illər idi? 55 il bundan. Çıxdı, 55 də. Kamança deyiləndə Habil Əliyev yada düşür ki, bəylərdən, xanımlardan da siz. Amma... Bir az səmimi olacaq bugünkü verişdə. Bir balaca aranıza soyuluq olmuşdu Habil müəllimlə. O vaxtlara? Yox, heç olmuyor. Ola bilməz, yox, yox. Bilirsiniz, mən sizə deyim, ona düz məlumat verməyə bilər. Ama bütün mətbuatda biraz belə bir şeylər olmuşdu. Bilirsiniz, o başqa yerdə işləyirdi. Mən telestudiyada işləyirdim. Mən müəllim idim, o müəllim deyildi. O toylara, elşənliklərinə gedirdi, mən gedirdim. Təmiz bizim başqa-başqa, necə deyirlər, ayrı-ayrı yerlərdə işləyirdik biz. Ancaq, deyim sizə, Zaur müəllim, bizim böyük bir-birinə hörmətimiz olub. Habil müəllimlə. Mən həmişə onu yüksək qiymətləndirmişəm. Həmişə onu hələ sağlığındaykən, hətta bizi ailəsə çağırdılar, bir 7-8 il bundan qabaq. Yenə də mən onun ailəsini, özünü, mən həyatımda... Olmayıb ki, böyüyə xor baxım. Olmayıb, heç vaxt. Amma siz də maşallah, bax, kamançada, kamanda ümumiyyətlə siz də o zirvədəsiniz. Yox, bilirsiniz, mən sizə deyim, mən ondan 20 yaş kiçiyəm. Baxmayaraq, mən ondan 20 yaş kiçiyəm. Ancaq bizim, məsələn, mən ilk dəfə 65-ci ildə ilk sola çalmağım olub.
mənim. Amma mənim yadıma gəlir ki, Habil müəllim də belə 58-57-ci illər, 59-cu illərdə sola. Bilirsiniz, mən sizə deyim, bir şey deyim, xatırladım sizə ki, xalq çalğı alətlərini, xalq musiqi ifaçıları çox qoruyub, saxlayıb. Hələ 20-ci əsrin əvvəllərində bizim çox kəman çalanlarımız olub. Mən deyərdim ki, Üzeyir Bey'in fikrini, Habil müəllim bir fikrini yerinə yetirib. Yəni, o biri fikri Avropa əsərləri çalmayıb. Hansı fikir idi o? Yəni, o fikir ki, Üzeyir Bey həmişə öz kitabında da yazıb, fikrini bildirib ki, kamança sola çalmaq iqtidarına malikdir. Bəli, müşahid eləmək və kamançanı o inciməsin tarçalanlar, tardan yüksək tutub kamança alətini sola ifasına böyük qiymət verib və vaxt olacaq deyir ki, konsertmeyster orkestrda kamança olacaq. Amma bir şey də deyim ki, bunu yəqin ki, qonaqlarımız da təsdiqləyə bilər ki, Şəbəy xanım, yəni kamançanı bu cürə xalqa sevdirən Habil Əliyev oldu. Mütləq. Pəs mən onu deyirəm ki, sola ifasına, o əgər sola səviyyəsinə qaldırıbsa, bu kamançalanların böyük bir möcüzəsidir. Habil müəllim xalqın sevimlisi olub və sola səviyyəsinə İlk dəfə o qaldırıb. Aydındır, biraz mətbuatda bu haqda məlumat var idi. Elə mən dünən Şəriyə xanımla danışdım. Söylədi ki, Şəvqə xanım hətta 40-ına qədər də gəlirdi, gedirdi. Elə bir şey yoxdur, yalan söhbətdir. Çox örmətli Möhlət müəllim, sizin də yaxın dostluğunuz olmuşdu mu Habil müəllimlə? Valla, mən sənətə ilk gələn gündən 10 yaşım vardı, tar çalırdım. Amma tar çalanlara yox, Habil müəllimin zapislərinə qulaq asırdım. Dedim, kaş mən kamançı çalıydım. Onun o qədər hissiyatım vardı ona qarşı. Gündən bir günü mən bir hadisə danışım. Mənim 21 yaşım vardı. İlk dəfə o sovet dövründə lentə, Şəfiqə xanım da bilir, Avtandır mənimdə. Lentə bir şey yazdırmaq çox çəkinirdi. Hər adama icazə vermirdilər. Mənə icazə verdilər, bir dənə Qəmbər Hüseynli Ay Işığında yazım. Onu da mən istəyirdim, nəsə biraz başımdan böyük işlər istəyirdim, görüm. Özüm kimi çalım, nəsə bir təzəli yenilik verim. Qoymurdular, axır onu mən yazdım, bir-iki yerdə bir yeni şeylər elədim. Yəni, heç vaxt olunmayan şeylər elədim orada. Qorxuram, indi deyirəm, ay Allah, məni öldürəcək məndən böyülər. Gördüm, radion baş redaktoru vardı, musiqi redaksiyasında, Hazı Məmmədov, Allah rəhmət eləsin. Bu yaxında elə rəhmətə gedib. Zəng elədim mənə ki, Habil müəllim səni axtar. Dedim, indi Habil müəllim, görürsən nə deyəcəyim mənə. Dedi, get bir onun yanına, səni tanımır, istəyir yaxından söhbət edəsin. Getdim, dedim mənə ki, gülə görə, gəl, oturuyorum. O ay ışığında da, onu bir dənə tarı da gətirmişsən, dedim mənə. Onu bir də çal, çal. Dedim, bəh, bəh, bunu sən kim öyrədin? Abi, mənə kim öyrədin? Belə öz beynimə gəlib, öz beynimin məhsuludur. Dedi, çox yaxşı eləmişsən. Dedim, axı, mənə qoymurlar, qorxuram. Özümdən da indi atdan çəkimirəm, yaşlı. Tarçalanlar deyir ki, bu nədir, ağzıva gələni çalırsan, sən özündən hoqqalar çıxartırsan, belirsən. Dedi mənə ki, mən cavab verəm olan hamısına. Və ilk dəfə o Abil müəllim oldu ki, mənə elə bir yaşlı... Bir əlbaba mənim, bir əlbaba Məmmədov, bir də abim mənim, mənə yaşılıq işıq yandırırlar, mən də onlara arxan edim. Çünki mənə əmi yox, dayı yox, bir adamım yox. O dövrlərdə çətin idi, instrumentlə... İnstrumentalistlər bilir, instrumentlə söz demək hər kişinin işidir. Nəsə sonra dostluğumuz yarandı. İlk dəfə məni İrana qastrola, Habil müəllim apardı. Üzr istəyirəm, Möhlət müəllim, Habil müəllim kimləri müşahidə etmişdi? Bu məncə çox insanlar, ha? Eliyib. Kimləri məsələn? Eliyib, çox eliyib. Rubaba xanımı eliyib, Əlbaba müəllimə işləyiblər. Yağın Məmmədovi. Mən ondan bir dəfə bir məclisə düşdük. O toy yesin mənə də dəvət eləmişdi. Mən bilmirdim, abim mənə də dəvət edib. Getdim, gördüm, abim mənim orada. Mənə dilək kəman çalan gətirim özündən. Getdim, gördüm, dedim, ay Allah, mən abim mənimlə nətər üçlük çalım. İnandırım, zaur, elə üçlük çaldı ki. Elə bir ki, mənə 40 ildir bir yerdə çalır. Çox gözəl müşahidə. Allah qəni qəni rəhmət etsin. Mən də onunla bir 13 il bundan qabaq bir münasibətimiz oldu. Getdim evlərinə. O vaxtlar bizim Ayzaur verişimiz var idi. Evlərində qonaq olduq. Sonra Ehtiram Hüseynov, Azərbaycan Respublikasının əməkdar artisti, onun evində qonaq olan Habil müəllim gəlmişdi. Bütün bunların hamısı mənim yadımdadır. Həmin o sujet hazırdırsa,
təqdim edək. Sonra söhbətimizi qaldığımız yerdən davam etdirəcəyik. İran olsun, Allah göstərməsin. Heç öz ölümümü düşünmürəm. Habil xəstələndə çox qorxuram, pis oluram. Hə, inanın, o şeyi, həyatanı... Kışı keçirdik. Şükür. Narahat olma, heç olmayacaq. Şükür. Neçə yaşı var, kişinin xəbəriniz var? 80 oldu da, maşallah, 81-dir. Allah canı salğı versin. Buyurun, abim əlim. Bu gördüyünüz Şəqiyyə xanım mənə gəlmirdi. Doğru. Allah, mən bunu istəyəndə mənə gəlmirdi. Onda da 8-ci sinifdə də. Necə aldınız, abim əlim? Çox çətinliklə, neysə bu daim güzdat hörmət adamları idi. Bunu da əmrisi çox hörmətli idi rayonda. Onun üçün yaxınlaşdılar, bu da böyüklərin sözündən çıxan dölü, mən də böyüklərin mənim sözündən çıxan dölü, elə yola gəldik neysə. Abi mənim asıb kəsən kişilərdən olub Şəriyə xanım, belə hay belə vuraram, hay belə incitdi cavanlıqda siz? Yox, deyirəm də biraz çox qısqanç xasiyyəti var idi, yoxsa ayrı yox. Daha asıb kəsmək yox, nə asıb kəsmək, mən də elə o siz deyən... Olmamışam, hə, nə deyib, o dediyi qanun olub, işləmədiyim, getmərəm. O, necə istəyib, mən elə hərəkət eləmişəm, ona görə də heç aramızda bizim ayrı problem olmuyor. Bir dənə deyiləndə problem o idi ki, qıskancı idi, o da adi baxırdım mən. Mənim evimdə nə başla, cəmaat eləyib, cəmaat verim ona. Gözəl danışırsın, ya, abim əlim. Götürmək olar, abim əlim? Oo. Abi bunun brilyantı haradadır? Bir mənə göstərin görün. Bir bax burada şəklin qırağında. Bura brilyantdır. Qızıldır burası. Brilyant budur. Qızıldandır bu. Yalnız hamısı brilyantdır bunun. Abil Əliyev. Burası da qızıldır. Bəli, bu qızıldır. Bəs bunlar? Bunlar sədəf. Füzulidir mənim ürəyim. Füzuli, Allah rəhmət eləsin. Bu Üzeyir bəydir. Allah rəhmət eləsin. Bu da
vəfası ilk məhəbbəti Teşekkürler. Azerbaycan Respublikası'nın emektar artisti Zakir Aliyev'den. Teşekkür ederim. Musiqisi. Gözler sanatçılarımızı tabii ki salamlayıram ve bizi izleyen televizyon başında olan bütün halkımızı, bütün Azerbaycan'ı hamısına salamlar olsun. Bütün dünyadan bizi izleyirler.
Ve bugün doğrudan da mahnı kime aiddir? Elbette ki ışığına yığışdığımız güzel sənətkarımız kamanın rəmzi olan Habil Əliyevə məxsus olan İlk Məhəbbət mahnısı Süleyman Rüstəmin sözlərinə. Kim oxuyub bu mahnını, Sakim Hanım? Valla bu mahnını çox ifaçılar ifa eləyiblər. Və mən müşahidə edən gözəl sənətkarlarımızı mən sizə təqdim edirəm. Respublikamızın əməkdar artisti Tarizən Ələkbər Ələkbərov, kamanda gözəl sənətkarımız Xəyyam Məmmədov, nağarada Sadiq Əşrəf və Elmar Əbülfəz. Elmaz Əbülfəz klavişdə. Və mən onu deyim ki, çox özür istəyirəm. Yəni, doğrudan da Habil müəllim, burada Möhlət müəllim əyləşib, Şəfqə xanım, Aflandil müəllim, Səbinə xanım. Yəni, doğrudan da Habil müəllim, Möhlət müəllim, necə ki siz həmişə gənclərə dəstəksiniz, Allah sizi qorusun, Allah sizi var eləsin. Habil müəllim də mən təzə artıq biri vardı, biri yox oxumuşdum, klip də çəkdirmişdim. Yəni, o vaxtı... Bəli, o vaxtı mənim haqqımda bizim gözəl rejissorumuz, teleaparcımız Fəxrəddin Hacıbəyli mənim haqqımda veriliş elədi. Ramiz Əlbəyi ilə bərabər gözəl bir veriliş elədilər. O verilişdə İslam Rzaev, Allah ruhun şad eləsin, İslam müəllim də mənim haqqımda öz fikirlərin, yəni təbii ki, mənim uşaqlıqdan İslam müəllim də tanıyırdı. Və Habil müəllim orada mənim haqqımda çox gözəl fikirlər söyləmişdi. Yəni, mən heç onu unutmaram, yəni... Doğrudan da insan ilk addımlarını atanda ona dəstək olan insanları məncə heç vaxt unutmur. Və mən də Habil müəllimin həmişə ruhuna doxuyuram və doğrudan da indi bugün Səbinə xanım da bir nəğməsini ifa edəcək. Sonra vaxtımız olsa bir duyət daha hazırlamışıq. Əyləşim, əyləşim, sonra təqdim olunacaq. Elə Səbinə xanıma imkan verəcəm, o da ürək sözlərini bildirsin. Ümumiyyətlə, Habil müəllimlə... Necə bir verişlərdə görüşmüşsünüz, görmüşsünüz, yoxsa... Xeyr olsun, tamaşaçıların da axşamı xeyr olsun. Habil müəllimlə əslində mən çox da görüşmək imkanım olmayıb. Sadəcə 2-3 dəfə verilişlərdə görüşmüşük. Bir də Habil müəllimin 85 illiyində mən ifa etmişdim. Tək xatirəm odur ki, indi Zakir müəllim dedi, onun sözünə qüvvət. İnsanın ilk addımlarında ona dəstək olan insanları heç vaxt unutmamalıdır. Mən də 2011-ci ildə təzə muğam müsabiqəsindən çıxmışdım. Elə bizim Səyyarə xanım veriliş hazırlamışdı Habil müəllim haqqında. Orada biz... Muğam müsabiqəsinin uşaqları iştirak edirdi. Sağlığında yoxsa? Sağlığında təbii ki, özü də o verilişdə iştirak edirdi 2011-ci ildə. Mən ifa eləyəndən sonra Habil müəllimin gözləri doldu. Nasıl mahnı oxuduz orada? Yar gəldi mahnısını ifa eləmişdim. Yar gəldi, yar gəldi, yar gəldi. Səhri xanım dedi ki, Habil müəllim gözləri biz doldu. Onu mən hətta kəsib paylaşmışdım İnstagramda, çünki o mənim üçün çox dəyərlidir. Habil müəllim mənim haqqımda dediyi sözlər. Çöndü mənə tərəf, dedi, qızım, sənin səsin dərmandır, sənin səsin xəstələri hətta sağalda bilər. Belə bir söz dedi. O mənim üçün çox dəyərli bir sözdür. Onu mən ölənə kimi də unutmaram. Bəli, təbii ki, o mənim üçün şərəf idi ki, Habil müəllim kimi böyük sənətkar mənim haqqımda belə qızıl sözlər dedi və o mənim arxivimdə ölənə kimi məndən bərabər olacaq. Möhlət müəllim, Habil Əliyev deyəndə kaman yada düşür. Bir də Habil Əliyev deyəndə nə yada düşür? Lətfələr, ha? Duzlu məzəli söhbətlər. Bana məsələn, Habil Əliyevin adı gələndə Necə Azərbaycanımızın gerbi var, kamançağın gerbi gəl mənim gözüm qabağına. Ki, bir də Habil Əliyev olmasaydı da, buyurun, bana etiraf edirlər. İndiki kamançalanlar nə yolda çalardılar kamançanı? Heç bir yerdə dəstimədən, bir gündə dəstimi, böyük məktəb qoydu, getdi. Ürək olan musiqiçi, bax, Xəyyam, mən çox istəyirəm Xəyyamı, Xəyyam bayaqdan ifa edir, o başlayanda çaldı ya. Yəni, etiraf eləmək lazım bunda. Nəyə görə bu cavanları biz deməyək bunları? Yəni, bu yol Habil Əliyev yoludur. Valla, onun yolu da hər kəsə əndi öz duzunu, istiyotunu, öz əşyalarını qoyur oraya, eləyir öz yolu. Ədalət Vəzirov dahi sənətkar idi. Böyük sənətkar idi. Ədalət Vəzirov şəxsən deyirdi ki, mən Habil Əliyevi görməsəydim, mən sənətkar olmazdım. Bir hansı lətifə yadınızdadır mı Habil Əliyev? Lətifə çoxdur ya. Birini danışım da. Birini danışam. Onun son səfəri bir yerdə olduq biz. Birin səndi, birin mən. Deyərik. Birin atandı məndir. Sən səndi, mən sonra deyim atandı. Siz deyin atandı, sonra... Yox, yox, başlamışam.
Deməli, getmişik İranın şəhərlərinə. Mən salamlayıram Cənubi Azərbaycanda bizi izləyən tamaşaçıları. Çox izləyirlər bizi. Mənə yazırlar Instagram səhifəsində. Deməli, çox möhtəşəm bir konsertdir. Tehrandadır konsertimiz. Aha. 3 gün konsert verəcək Tehranda, sonra gedəcək Urmiyə, Təbrizə. Yəni, belə gəzirik şəhərləri. Habil mənimlə ikimiz oturmuşuq bir otaqda. Bu da bilirsiniz, möhkəm siqaret çəkəndir də. Qoymur siqaret sönsün. O sönəndə obrini yandırır, çəkir, çay içir, siqaret çəkir. Balaca otaqdır, otaq dolub üstüylə. Birdən o bizi dəvət edən, hə, bizim də yanımıza adam zat buraxmırlar, qoymurlar. Polis zat deyanıb, da axrana deyanıb orada ki, bunların yanına gedmək olmaz, gəlmək olmaz. Birdən o bizi dəvət edən gəldi ki, bir dənə dünya şöhrətli həkim gəlib Amerikadan. O gəlib görüşmək istəyir. Habil Əliyevlə. Hə, icazə verin, gəlsin görüşsün də. Habil dedi ki, ona ki, öz də belə danı, dedi, qaqaş, şeydi, vaxtı döyür, 15 dəyə qalıb konsertə. Konsertin həyəcanı vardı bunda, baxmayaraq ki, daha sənətkardır ya. Səhniyə çıxacaq, onun həyəcanı vardı. Özə o Cənubi Azərbaycanda, İranda olan tamaşaçıları alladmaq olmaz. Onlar özü deyirdi, abim, mənim ki, siz musiqiyə qulaq asmışsınız, musiqini içirsiniz. Hə, deməli, nəsə bu qorxçı nazadla bu həkimi gətirdilər görüşməyə. Bir balaca boy kişidir. Gəldi içəri girəndə tüstüdən bunun belə itirdi özünü, dedi, ay, Habil müəllim, bu qədər siqar çəkərlər, siqar... Sana ziyandı, bunu mən çox danışmışam, dostlar üçün ilk dəfədir televizorda danışıram bunu. Bu qədər siqaret çəkmə, siqaret öldürər səni o yan, bu yan. Baxdı kişiyə, demədi, ay, həkim, demədi, doktor, belə dedi, qaqaş, həkimə deyir. Qaqaş? Bahaməsə idi də. Hə, həkimə də qaqaş, yəni qardaş mənasında da. Sən 8-ci həkimsən, mənə deyilsən, siqaret çəkmə, ölərsən. O həkimlər hamısı ölüb, amma mən yaşayıram hələ. Aşı, bu kişi düz çıxdı, getdi, deyirəm, ay, abim mənim, niyə elə danışsan? Deyir, hansı görür mənə, deyir, öləcəksən. Mənim 80 yaşım var, deyir, mən deyir... Amma çəkməsəydi, bəlkə də biraz uzun ömürlü qalardı. Çəkməsəydi, bəlkə. Buyurun, Hasan Ömrəm, siz də. 70-ci illərdən sonra bizim sənətkarlarımız filarmoniyanın yanında yığışırdılar. Orada skamyalar vardı. Orada əyləşirdik. Hər kəs öz bildiyindən, gördüyindən, eşitdiyindən söhbət edirdi. Amma bu məqamda bizdə bir oxuyan var, adını demirəm. Dünən, 2 gün televizyonda oxuyub, indi gəlib ki, ikinci sənət aləminin rəylərin bilsin. Rəylərin bilsin. Hərəsi bir söz dedi buna, oyan bir növbə düşüb Habil müəllimə. Bu, görür ki, Habil müəllim danışmır, yavaş-yavaş istəyir ki, Habil müəllim də buna olan fikirdə qeyd edirsin. Qayıtdı, qardaş, dünə gördüm, çox yaxşı danışırdım. Oxumurdun, ha, danışırdı. Biz hələ lətifələri çoxdur, amma efri idi öldə. Dostlar, Ulu Öndərimizlə görüş olmuşdu. O da yadımızdadır və orada çıxışı da çox maraqlı olub Habil Əliyevin. Gəlin o görüntüləri keçid edək, hazırdırsa. Can sağlığı hazırlayıram. Çalırsan yenə yoxsa yox. Cənaflarla da nə olur, nə bir işlə nəyəcək? Ya, sən söz də deyəndən, amma kamança ilə deyəndə daha yaxın. Möhtərəm Prezident, mən Bakıya gələndə inanın ki, artıq gecə idi. Orada kamança çalan kimi gəlmişdim Ağdaşdan bura. Başqa sahənin dalıyla getməkdə artıq gecə idi. Və kamança çalmağım üçün də xəcalət çəkirdim. Çünki mən də istəyirdim elə bir işdən yapışım ki, elə bir sahədən yapışım ki, xalqa çox vacib, lazımlı bir sahə olsun. Amma atalar yaxşı deyir ki, arxalıya arxa durmaq hər kişinin işidir.
arkasıza arka durmak nerçin işidir. Siz bana arka durdunuz. Siz bana sahip oldunuz. Siz bana halk artısı adı verdiniz. Siz bana şöhret ordeni verdiniz. Siz bana prezidentin ferdi pensiyasını verdiniz. Benim artık o hecaletten kurtardığınız için ben kemanca salanım. Ben size ne diyebilirim? Benim sözlerimi demek için büyük bir şair yazısı lazımdı ki benim size olan mehabbetimi, hürmetimi düşün. Sizi onsuz da bütün Azerbaycan sevir. Hamı sizi sevir. Bu daha özünüz bilirsiniz aksiyomadı. Ama incesenet işçileri sizin incesenetimize, medeniyetimize olan gayrınıza söz tapıp diyebilmir. Şahsen ben o kadar bu incesenet ve halk musikisi ifasların daha doğrusu adından diyebilirim ki siz 3-4 günde bir yere gidende vallahi öyle bilir ki Azerbaycan boşalır. Allah sizi etki elemesin. Size prezidentlik, siz de prezidentliğe yaraşırsınız. Size Allah etki elemesin. Ama sen sözlere bir neçe kelime alav edeceğim. Hamsın düz dedin. Ama kemançanı bizim halkımız hemşe yüksek kıymetlendiriptir. Bizim ulu babalarımızdan kalan musiki aletimiz tardı kemançadır. Başka bir sənətdə çox adam gedə bilər. Mühendis də ola bilər, həkim də ola bilər, müəllim də ola bilər, başqa işlər də görə bilər, tacir də ola bilər. Amma hər adam tar çala bilməz. Hər adam kemança çalar ha, amma sənin kimi çala bilməz. Təşəkkür edirəm. Ona görə sən bu sənətə getməklə fəxr edə bilərsən. Biz də sənin kimi kemança çalan Habil ilə də fəxr edirik. Təşəkkür edirəm. Təşəkkür edirəm. Hazırda Nazirlər Kabineti yanında operativ qərargahın növbəti toplantısı gedir. Xəzər Xəbərin əməkdaşı Emin Bayramlı bizimlə canlı bağlantıdadır. Emin, axşamınız xeyir olsun. Emin, eşidirik sizi. Hal-hazırda efirdəsiniz. Emin, eşidə bilirsiniz bizi? Və bir az sonra inşallah bağlantını yaradacağıq. Texniki bir az problem var. Afnan Bəlim, buyurun, sizin çıxışınıza yer verək.
Kandil müəllim, eşq olsun sizə. Və dəyərli dostlar, hazırda Nazirlər Kabineti yanında operativ qərargahın növbəti toplantısı gedir və Xəzər Xəbərin əməkdaşı Elmin Bayramlı bizimlə canlı bağlantıdadır. Elmin, axşamın xeyir olsun.
Alo. Elmin, eşidirsiniz siz? Elmin, siz bizi eşidirsiniz? Yeni haber olmalıdır. Elmin'den bizi eşitmək istirdik bu haberi. Ama deyirsiniz, biraz sonra yine de yaradacağıq bu canlı bağlantını. Ve dərin teşekkür... Alo. Elmin. Buyur, eşidirik sizi. Biraz deyirsiniz, orada ses küy olduğuna göre Elmin bizi yaxşı eşidə bilmir. Elmin, efirdəsiniz, buyurun, eşidirik sizi. Biraz sonra yenə də təbii ki, həmin toplantı məkanına bağlantı olacaq və dərin təşəkkürümü bildirirəm Aftanə müəllim sizə və sizi müşayiət edən heyətə Cəmaləddin Dadaşov, əməkdar artist, xoş gəlmişsiniz siz də Lətif. Həmid Bəyli və Aydın Salahov. Gözəl müşayiət təqdim olundu. Bugün Habil Əliyevin xatırlayırıq və onun ışığına toplaşmışıq. Gəlin, Aftanım əlmə eləşin. Və onun bəstələdiyi mahnıları təqdim edirik. Oxuyurlar təbii ki, bugün Zakir müəllim, Səbinə xanım. Bir sujetimiz var, o sujetə bir keçid edək. Habil müəllimin nəvəsi ilə biz söhbət etmişik, xüsusi müxbirimiz gedib, həmin o sujeti hazırsa təqdim edək. Baba deməzdim ki, ailə içində çox sevgisini hiss elətdirirdi. Onun müəyyən bir məqamları var idi. Bir müəyyən məqamlarda, belə deyək, bəlkə də ürəyinin açılan bir məqamları olurdu. O sevgisini o zaman hər kəsə bildirirdi. Mən onunla çox birgə vaxt keçirdirdim. Biz bir evdə yaşayırdıq. Bir dənə babam sözünü mənə deyirdi. O, onun belə məni əzizləmə bir təriydi. Əli mənim üçün göydən düşür. Çünki adi nədə kimi görmədim mən onu. Əlini adı çəkiləndə ürəyim qəş edib əmişim mənim. Ümumiyyətlə, bizim uşaq vaxtından harasa xala evinə, dayı evinə gedəndə daim özü çox həvəsi var idi, piyano da ifa edirdi. Biz gedirdik bacım, mən, xalam uşaqları piyano qabağına yığışanda o görüb acıqlanırdı. O deyirdi ki, musiqini duymaq, musiqini bilmək gözəl bir şeydir, ancaq mən sizin musiqiçi olmanızı istəmirəm. Sual verəndə deyirdi ki, mən bu musiqi yolunda o qədər çətinliklərdən keçmişəm. Qıymıram ki, siz gəlib o çətinlikləri keçəsiniz. Və o çətinlikləri keçməsəniz, əslində musiqiçi ola bilməzsiniz. Mətbəxdə onun həmişə oturduğu yer var. Onun ölümündən sonra ki, o mətbəx stolu var, onun yeri dəyişildi. O dəyişilənməyənə qədər bir qısa müddət adama bir qəribə gəldi. Gəldin, gördün yerində, baba yerində yoxdur. Tək oturub yiyir, yoxsa qarşı-qarşı oturub yiyirsiniz? Yox, ikimiz, heç vaxt tək yemək yemərik. Deyir, hərdən birdən anamı da qoyuram qarşıma, deyir. Heç siz də, anası ilə belə oturub danışırlar da, salamlaşırlar da, Allah rəhmət eləsin. Həmin rəsim artıq keçmişik onun öz otağına. Onun daimi oturduğu yer mətbəx olduğuna görə anasının şəkli özündən üzbəriz qoymuşdu. Hərdən bir də görürdünüz, məqam olurdu, o özünü unudurdu, yaxşı mənada. Hiss eləyirdik ki, o ürəyində nəsə şəkilə baxır, anası ilə nəsə danışır. Hər dəfə yeməyini yiyəndə süfrəsi ilə üzbəzüydü. Birinci Allaha şükür eləyirdi. Sonra anasına bir ürəyində dua eləyirdi. O heç vaxt yadından çıxmaz. Mən onu bir dəfə şahidə olmuşam. Babamın arzusu olmuşdu ki, mənim oğul evladım da olsa adını ona versin. Və çox şükür ki, sağlığında ona nəsib oldu. Adını daşıyır, Abilin indi 7 yaşı var. 2 yaşı olanda babam ona bir kamança hədiyə elədi. Nəyə görə? Abil
lap küçük yaşlarında, bir yaşında olardı. Musiqi, uşaqlar için musiqi oyuncaklarına çok həvəs göstərirdi. Baba da ona kamança hediye elədi ki, birden onlar həyatdır, gətirər, musiqiçi olmaq istəyər, yönləndirin, qoy kaman alətindən maraqlansın. Dəyərli dostlar, hazırda Nazirlər Kabineti yanında operativ qərargahın növbəti toplantısı gedir və Xəzər Xəbərin əməkdaşı Elmin Bayramlı ilə canlı bağlantı yaradacaq. Elmin, axşamın xeyri olsun. Axşamın xeyri, Zaur. Hər vaxtın xeyri. Zaur, Nazirlər Kabineti operativ qərargahın brifingi təxminən bir 50 dəqiqədir ki, başladı və artıq bitib olduqsa ciddi açıqlamalar var. Bugün 325 yeni yoluxma var və təhsillər olsun ki, 5 ölüm faktı qeyd alınır. Biz artıq buna rekord deyə bilmirik, çünki bugünün rekordu artıq sabahki bugünün rekordu artıq sabahki gün üçün anti bir rekord olur. Olduqca bu ciddi qərarlar atmağa bir artıq bir işarə idi və Nazirlər Kabinetinin operativ qərargahının bir sıra qərarları və məhdudiyyətləri var. Bununla bağlı tam təfərrüat sabah bilinəcək, amma mən əlimdə olan məlumatları sizinlə və tamaşaçılarımızla bölüşmək istəyirəm. Sabahdan etibarən cümə günü axşam saatlarından bazar ertəsi səhər saatlarına qədər ölkə ərazisində küçəyə çıxma məhdudiyyəti tətbiq ediləcək. Bu nə deməkdir? Fiziki şəxslərin, vətəndaşların küçəyə avtomobillə çıxması, o cümlədən ictimai nəqliyyatda məhdudiyyətlər tətbiqi başlayacaq. Yalnız zəruri sahələr, zəruri istehsalat sahələri, belə deyək, qida, dərman tədarükü və digər ehtiyac sahələr işə çıxacaq. Yəni digər ehtiyac sahələrində çalışanlar işə çıxacaqlar. Bu da yenə əvvəlki qaydada SMS-lə olacaq, lakin bu bir qədər fərqli idi əvvəlki qaydada olan SMS-dən. Tamam fərqli bir sistem olacaq. Bu barədə sabah ətraflı məlumat verəcəklər. O cümlədən yalnız güc strukturları və təcili tibbi yardımın əməkdaşlarının işə çıxmasına icazə veriləcək. Bu qayda önümüzdəki ay davam edəcək. Neçə ay davam edəcək dəqiq deyil, amma o bəllidir ki, qarşıdakı bir neçə həftə artıq bu qadağalar davam edəcək və bundan sonraki mərhələdə artıq bu qaydalarda, yoluxma sayına uyğun olaraq qaydalarda hansı dəyişikliyin yumşalma və yaxud da ki, əksinə daha da sərtləşdirmə barədə qərar veriləcək. Qeyd etmək istəyirəm ki, bu qayda artıq bir çox ölkələrdə istifadə edilir. Avropa ölkələri, o cümlədən qonşu Türkiyə, həmçinin İsraildə həftə sonları məhdudiyyət tətbiq edilir və olduqca effektiv bir nəticəsi var. Və bir məsələni də qeyd etmək istəyirəm ki, keçən həftə elə bu zalda artıq rayonlara yolların açılması ilə bağlı məsələlər müzakirə edilirdi. Stasionar postların yığışdırılması müzakirə edilirdi. Çünki yoluxma sayı az idi və təxminən stabil saxlamaq mümkün idi. Amma bu bugünkü rəqəm onu göstərir ki, artıq bu rəqəm durmadan artır. Elə deyək, hətta 100-ə yaxın fərq var dünənlə bugün arasında. Məhz bu səbəbdən rayonların açılması məsələsi də artıq müzakirə olunmur və bir müddət rayonlara gediş-gəliş yenə bağlı olacaq və həmçinin onu bildirmək istəyirəm ki, bir çox insanları maraqlandıran şadlıq saraylarında toyların təşkili məsələsidir ki, hazırda bu da gündəmdə müzakirə məsələsi deyil, çünki yenə qeyd etmək istəyirəm, yoluxma sayı olduqca çoxdur və belə bir vəziyyətdə ancaq məhdudlaşmalar tətbiq edilir. Daha ətraflı, daha geniş məlumatı isə biz sizlərə Xəzər Xəbərin 21:00 buraxılışında təqdim edəcəyik. Elmin, məni eşidə bilirsiniz? Bəli, eşidirəm Zahir bəy. Elmin, biraz buna aydınlıq gətirək. Həftə sonları olacaq, hər həftənin sonları 6 bazar, yoxsa artıq 6 bazardan başlayaraq artıq bunlar tətbiq olunacaq? Bəli, sabahdan etibarən elan olunacağı bildirilir. Sabahdan təfərrüatlar bəlli olacaq və bildirmək istəyirəm ki, 5-ci gün axşam, yəni cümə günü axşamdan artıq məhdudiyyətlər tətbiq ediləcək. Bazar ertəsi səhər saatlarına qədər hələlik dəqiq saatlar elan edilməyib, amma təxminən elə bu çərçivədə olacaq. O cümlədən hansı ki bayram günləri istirahət günlərinə birləşdirildikdə və yaxud da ki digər qısa bayram günlərində də küçəyə çıxma məhdudiyyəti tətbiq ediləcək, hərəkət məhdudiyyəti tətbiq ediləcək, belə deyək, heç bir fiziki şəxsə, vətəndaşa küçəyə çıxmağa icazə verilməyəcək. Bundan əvvəl sadəcə 81:03 mesaj göndərməklə artıq vətəndaşlarımız küçəyə çıxa bilirdisə, bu tam məhdudiyyətli şəkildə həyata keçiriləcək. Yenə də suallarıma qısa cavab verəsiniz. Sahələrində çalışanlar. Elmin, buyurun. Həftənin birinci gündən ikinci günü, üçüncü gün daxil olma artıq bu günlər bu cürə başlayacaq da, yoxsa iki gün, altı bazar olacaq bu? Hələlik həftə ancaq altı bazar, yəni həftə bazar sonları, ertəsi səhər saat altıya qədər, belə deyək. Hələ ki həftə sonları nəzərdə tutulur, altıncı bazar günləri. Bəli,
Bəli, bir də bayram günləri. Aydındır. Dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Canlı bağlantıda Xəzər Xəbərin əməkdaşı Elmin idi. Mən həmişə efirdən söylüyürəm ki, dəyərli dostlarımız, əlcəkdən istifadə etmək lazımdır, maskadan istifadə etmək lazımdır. Yəni, bunu mən gözləyirdim, belə bir şey olacağını gözləyirdim. İFA-ya yer verəcəyəm. Nə qədər vaxtımız qalır, dostlar? Amma sənətkarın oğlu ilə bir əlaqə saxlamaq lazımdır. Şərqə xanımla biz hər dəfə kev əhval tuturuq, soruşur məni. O da mənə deyir, dədə, kefin necədir, nə var, nə yox. Amma Rəvan Habiloğlu, səhv etmirəmsə, Bakıdadır. Bir onunla da əlaqə... Rəvan müəllim, axşamınız xeyir. Salam, zor, salam. Kefiniz, əhvalınız necədir? Yaxşıyım, qardaş, çox sağ ol. Zəng edib, qoy verirsin, mən yığıram, amma cavab olmadı. Biz hal-hazırda canlı efirdəyik sizlərlə. Gözəl sənətkarlarımız buradadır. Möhlət müəllim buradadır. Avtandil müəllim buradadır. Şəfiqə xanım buradadır. Zakir müəllim buradadır. Rəvan, Rəvanə, Səbinə xanım buradadır. Lap gözəl, lap yaxşı. Nə gözəl, şad oldum, şad oldum. Bugün atanız haqqında bir veriliş təqdim edirik 5-də 5-də özəl olaraq. Sizdən də eşitmək istərdim, bir oğlu kimi Habil Əliyev necə bir ata idi? Valla bir şablon sualdır bu mənim üçün, çünki bu sualı mən çox eşitmişəm. Aha, biz necə, hələ buradan başlayacağım, hələ biraz başqa suallarım da olacaq, sizə narahat olmayın. Aydınla başa düşdüm, başqa suallar da verərsiniz, amma mən bir söz deyim də, kim atasına pis deyər? Birinci bundan başlayaq ki, mən də bunu söyləyim ki, sizə kim atasına pis deyər? Mənim atam çox gözəl insan olub, əsrarə başçısı olub. Çox gözəl tərbiyə verə bilən bir valideyn olub öz övladlarına. Hər halda bu artıq cəmiyyət üçün bəllidir bizim ümumiyyətdən. Özü də Allahımıza çox... Rəvam ələ, elə bir yerə dayanın ki, səs qırılmasın, aha. Mən bir yerdəyəm. Aha, buyurun. Rəvan bəy, bilirsən, bu sualı nəyə görə verdim? Sözümün canı odur ki, siz müğənniliyə başlamaq istəyəndə Habil müəllim razı deyildi. Bir balaca siz incimişdiniz onun bu cürə təpkisinə görə. Valla, valla, atamla mənim aramda olan söhbəti yalnız biz ikimiz bilə bilərik. Onun kim deyil ki, mən incimişdim? Mən incimemişdim ondan. Çünki evinizdə mən qonaq olanda Habil müəllimdən soruşmuşdum. Dedi, mən razı deyildim onun oxumağına. O da biraz deyil elə bir ki, mənlə incirdi buna görə. Mən sənətə gəlməklə onu utandırmamışam. Sən halda bunu başa düşürsən mən nə edim? Təbii, təbii. Ona görə mənim atamın, mənim oxumağımla əlaqədar olaraq heç bir etirazı olmur. Rəvan bəy, ümumiyyətlə, Habil müəllim elə bir, belə deyək də, sənətkardır ki, amma onun pedagoji fəaliyyəti olmayıb. Amma o efirdən, yəni o gözəl ifaları təqdim edərək, elə ifaçılar oldu ki, elə onun yolunu getdi. İndi mən kəmançı ifaçıların bir 99%-ı Habil Əliyevin yoludur. Mən deməzdim, xeyr. Niyə? Şəfqə Eyvadova, xeyr, Şəfqə Eyvadova ki, onun özünün məktəbi var. Mən bəyləri deyirəm, xanımları demirəm, bəylərdən danışıram. Bəylər niyə? Munis var, məsəl üçün, öz yolu var. Bir dənə Elnur, bala Habil deyirlər, Elnur Habil. Atanızın yoludur da, ona görə deyirəm bunu. Bəli, Habilin yolunu çalan bir dənə Elnurdur. Digər kəmancı çalanların çalıqdın ətrindən heç birdən Habilin çalıqı gəlmir. Yəni, bu da faktdır. Mən düşünmürəm ki, 99% bütün bəylər Habil Əliyev kimi çalır. Yalan söhbətdir. Yalan, bəs... Bir, ikinci tərəfi də zar söhbət ondan gedir ki, Habil Əliyevin özünə heç yamsılamaq özü çətin bir şeydir. Yəni, orada sənətçilərimiz oturub, hər halda onlar təsdiq edəcəklər. Yamsılamaq, parodirəmək özü də çətindir. Yəni, düşünmürəm ki, Habil Əliyev kimi çalmaq və yaxud da onun yalını çala bilmək mümkündür. Habil müəllimin gözəl bəstələri də olub, mahnıları olub. Bayaq elə Zakir müəllimdən də eşitdik, indi Səbinə xanım da oxuyur. Siz oxumusunuz atanızın, yəni, bəstələdiyi ifalara? Mənim janrıma uyğun gəlməyib. Xalq musiqisi ruhunda yazılığına görə o mahnıların hamısı mənim janrıma uyğun gəlmədiyinə görə, mən bir balaca arabesk, yəni Türk musiqisinə yaxın musiqi oxuduğuma görə, o musiqilərə müraciət edəməmişəm. Amma düşünürəm ki, janrım etibarilə mənim imkanlarım ona yol versin, məmuniyyətlə mən hiç məhəbbətimi oxuyardım. Rəvan bəy, üzr istəyirəm, peşmansız mı? Heyif ki, bax, İndiki gündə mən efirdə olardım, mən öz mahnılarımı təqdim edərdim. Çünki sizi sevənlər çox olur, mən radioda nə qədər sizin mahnılarınızı verirdim. Təşəkkür edəm, zahır, çox sağ olasınız, bəli. Olarım efirlərin birinə sizi qonaq dəvət edək, o mahnıları təqdim edərdiniz bizim efirlərdə. Hansı mahnıları? Köhnə xodavuz mahnıları və yaxud da elə təzə bəkədə... Mən zahır sənətlə qutarmışam, yaşım da o yaş deyil azıcık. Aydındır. Çox sağ olun, minnətdarım.
Buyur da var, buyur. Dərin təşəkkürümü bildirirəm. Habil. Dərin təşəkkürümü bildirirəm. Uğur arzu edirəm. Çox sağ olun. Habil müəllimin oğlu. Bir oğlu. Neçə yaşı var? Bir oğlu var. Yaşı nəcədir? Rəvan Habil oğlu, ha? Yaşı nəcədir? Yaşını... Olar bir, nə olar? 45 də olar belə. Çox olar. Ha. Çox gözəl bir Səmrə xanım, oxuyun. Sənətkarımızı yad edirik bu gün, dəyərli dostlar. Gözəl bir ifanı Səbinə xanım oxuyacaq.
Aziz qohum ağrıbə, mən kamançaya istifa vermişəm. Bir mənim dostum Xosru mənə bir məsləhət gördü ki, gedək bu istifanı Təbrizdə ver. Mən bilirəm bugün sizin bura yığışmaqda məndən xudahafizləşmək məqsədiniz olubdu. Ona görə təşəkkür edirəm hamınıza. Çox razı gedirəm hamınıza. Sağ olasın. Ayrılar mı? Könül canlan, Azerbaycan, Azerbaycan. Thank you.
Azərbaycan Respublikasının xalq artisti Mövlət Müslümov. Mövlət müəllim, o vaxtlar Havil müəllim nə demişdi sizin barənizdə? Demişdi ki, sonra sual vermişdilər ki, kim tarifası olsaydınız necə idi o? Əslində mən utanıram idi onu. Necə demişdi də orada? Yo, heç o bilmirdi, o salonda mən oturmuşam. Biri sürməsin suallar verdim ona. Aha. Onu mən jübreyimdə film çəkmişdi, Dövlət Televiziyası. Orada da o sözü deyib, amma mən utanıram o sözü özüm haqqımda. Çünki onu... Mövzu necə idi? Mövzu verirdi ki, sual verdilər birdən ona ki, abil mənim, bir universitet tələbəsi sual verdi ona ki, abil mənim, sən tar çalsaydın necə görəsən çalardım tarih. O da demişdi ki, Mövlət Müslümov kimi. O da deyib, mən də utandım. Birdən gördülər, məni qaldırdılar, əl çaldılar. Dedim, ay abim mənim, məni utandırdın sən. Sonra Şərqiyə xanım, mən buradan salamlayıram Şərqiyə xanım. Həyat yoldaşı, Habil mənim. Şərqiyə xanım mənə özü də danışdı ki, sən olmayanda da o sözü deyib həmməşə. Sağ olsun, o mənə həmməşə çox böyük qiymət verib və ruhlandırırdı. Bilirsiniz, gəncləri kimdən xoşu gəlirdi, tək mən yox. Elə ona sual vermişdilər ki, kəmançoyu kimə bağışlayarsan? Yəni, kəmançıya istifa verəndə. Demişdi, Ədalət Vəzirova. Fəxrəddini də sevirdi. Ümumiyyətlə, hər kəsi sevən deyildi. Hər musiqiçin sevmirdi, hər musiqiçin bəyənmirdi. Bilirsiniz, onu razı salmaq, hər musiqiçi ilə o... Şəxsən, bir neçə dəfə onunla qastorla getdik, özü istəmişdi bizi, aparmışdı. Aparmışdı bizi, hətta bayaq o kadr verdi. Təbrizdə olan. Təbrizdə deyil, o Tehranda deyil. Tehrandı. Şərqiyə xanım da onunla gəlmişdi ora. Artıq Həsə ilə gəlmişdi o konsertə. Neçənci illər idi? 80 yaşında da. Elə artıq orada Vida konserti idi, səhv eləmişsən. Axırıncı onayım. Aydın da, Şəfiq hanım, siz belə bir sual verərdim. Bərabər bir yerdə müşahidə etmişsinizmi? O, siz, yəni bir duet şəkilində belə... Təsadüf olub. Biz bayaqdan sözü deyim, sujetlər göstərildi. Mən salamlayıram Şərqiyə xanımı, mən onu çox istəyirəm, özü də bilir. Onun qızlarını, Rəvan, doğrudan da Rəvan, hələ Rəvan danışdı, çox gözəl danışdı, çox xoşuma gəldi. Amma bir şey də yadıma düşdü, deməli, 48 il bundan qabaq. 48 il bundan qabaq. Deməli, Elbrus Qasımov vardı, ASTV-nin redaktoru, baş redaktoru idi. Məni çağırdı, dedi ki, kəmançı haqqında söhbət gedəcək. Mən də sözün açığı dedim, kim aparırdı? Deməli, Arif Məmmədov, professor. Özü də gözəl uçalan idi və vaxtı ilə Koroğlu oxuyub, səsi də olub Arif Məmmədov. Deməli, o aparacaqdı kəmançı haqqında söhbəti. Mən gəldim, gördüm Habil müəllim. Cavan qızam da, ayıbdır mənim üçün, Habil müəllim varsa, mənim orada nə işim var? Mənə deməyib, yəni Elbrus mənə bu sözü deməyib. Mən çönüb gedəndə, inanız, qapıda gördüm, dayandı bu Elbrus, sonra Arif müəllim, dedi Şəfiqə, nə olar, çağırmışıq səni, Habil müəllim də inanıram ki, etiraz eləməz. Bərabər duyət. Bərabər, hə. Sonra elə oldu, mən Habil müəllimə dedim ki, Habil müəllim, inanız, mən istəyirəm, mən çalmayım, çıxım, gedim, inanız Allaha. Deyirəm, Habil müəllim, mən bir şey deyim sizə, mən nağara yoxdur, balaban yoxdur, mən istəmirəm, mən istəyirəm, çıxım, gedim, çalmaq istəmirəm. Belə elədi, bu, niyə narahat olursun? Nağaramı da verərəm sənə, balabanımı da verərəm sənə. İnanız, bax, belə bir... 72-ci ildə bunu lentə aldınız. Bəli, mən burada oturdum, o burada oturdu. Bir dənə o çaldı, bir dənə mən çaldım, bir dənə... Maraqlı. Maraqlı, doğrudan. Şəfiqə xanım utanır deməyə. Şəfiqə xanımı o indi istəməsini çox istəyirdi. Özü də Şəfiqə xanım da, bilsən, təvəzəkardır. Qadın kəmançalanan içində o Yuri Qagari necə birinci uçub göyə. Şəfiqə xanım da kəmançalanların, qadın kəmançalanların Yuri Qagarindir. Xanımlar... Kəmançanı ifa edəndən sonra nə qədər bizim kəmançalan qızlarımız? Maşallah. Bilirsiniz, o bir dəqiqə, o dedi, mən biraz ürəkləndim. Dedim, Habil müəllim, mən çalmaq istəmirəm, inanırsınız çalmaq. Siz varsınızsa, mən burada... Müşahidə etdiniz axırda da? Yox, tək-tək çaldıq. Yəni, o da çaldı, mən də bir yerdə. Bir yerdə. Ancaq
Mən yo, ayrı-ayrı çaldıq. Belə elədi. Boy, sən çox kişilərdən qeyrətli çalırsan. Amma yaşasaydı elə bərabər çağırardım. Hər ikiniz bir yerdə ifa edərdiniz. Bu da tarixə düşərdi. Dəyərli dostlarımız, sponsor olaraq da məlumata keçid edək. Sonra Şəfiqə xanıma möhtəşəm bir ifa təqdim olunacaq. Baş sponsorumuz Metak Plastik Boru Birləşmələrinin üstünlüklərindən biri 100% latundan istehsal olmasıdır. Bu da birləşmələrin paslanmasına imkan vermir. Latun hissəsi xüsusi plastik ayaqlara birləşir və usta montaj etdiyi zaman fırlanmır. Orijinal metak birləşmələrinin hər birinin üzərində Metak şirkətinin loqosu 100% qeyd olunub və şirkət hər bir məhsuluna 50 ilə dək zəmanət verir. Digər sponsorumuz Baku Medical Plaza Sonsuluq Mərkəzidir. Evli tütlüklərin ən böyük yarısı övlad sahibi olmaqdır. Dünyada sonsuluğa son qoymaqda ən müasir üsullarla effektli sistem milyonlarca cütlüyün övlad həsrətini sona çatdırır. Baku Medical Plaza Sonsuluq Mərkəzi Babək və Mərkəz filiyalarında bu müalicələri ən sərfəli qiymətə həyata keçirir. Yüksək keyfiyyət və xidmətin ünvanı olan Saloğlu Mebel həm də çilək və eşl məhsullarını vahid qiymətlə əhaliyə daha yaxın etdi. Saloğlu Mebeldə outlet satışlara start verildi. Belə ki, Saloğlu və çilək mebelə aid istehsalı dayanmış qonaq, yataq, uşaq otağı və yumuşaq mebellərin maya dəyərindən də aşağı qiymətə satışı başladı. İndi siz keyfiyyətli mebeli çox ucuz qiymətə əldə edə bilərsiniz. Mağazalarımıza tələsin. Evrolüksdə möhtəşəm kampaniya elan olunur. Evrolüks, Bergamo, Samsung, LG, Philips kimi məşhur brendlərə 40% dək endirim və hədiyəni özün seç kampaniyası təşkil olunub. Kampaniya zamanı soyuducu, paltar yuyan, qab yuyan, televizor, mikrodalğa və digər məhsullar endirimli qiymətlərlə əldə edib üzərində özünüz istədiyiniz dəyərli hədiyələri seçirsiniz. Sakit Qocayev küçəsində yerləşən Berlin Alman mağazasına təşrif buyurmuşam. Əziz xanımlar, artıq ayrı-ayrı yüz vəsələri almayacaqsınız, ikisi bir yerdə. Həm rəngli paltarlar üçün, həm də ağ paltarlar üçün. Pocidora yağları İtalyan ən məşhur yağlarıdır. Zeytun yağı, üzüm çərdəyinin yağı və qarğıdalı yağlar. Biz beef ət məhsulları yerli bazarda müvafiq qida sektorunda özünə məxsus yer tutur. Hazırda müəssisə ənənəvi standartlara uyğun reseptoralar əsasında Biz beef MT nişanı ilə yüksək keyfiyyətli kalbasa və müxtəlif növ delikates ət məmulatları, sosiska və sardelkaları istehsal edir. Eviniz təmirdən yeni çıxıbsa ya da interyerdə müəyyən dəyişikliklər etmək istəyirsinizsə, siz mütləq Farfara baş çəkin. Farfar müştərilərinə geniş seçim imkanı təqdim edir. Məkanlarınız uzun ölçüsünə və dizayna uyğun çılçıraqlar, yemək və çay dəstləri, hər üsluba uyğun dekor əşyaları, yumuşaq oturacaqlar, jurnal masaları və s. əşyaları Farfar Gallery-də ən münasib qiymətə əldə edə bilərsiniz. Bu məhsulları onlayn sifariş edə bilərsiniz. Təşəkkürlər sponsorlarımıza, bizə havadarlıq etdiklərinə görə. Xüsusi təşəkkür X-Menədir, Neftçilər İdarəsi ətrafında yerləşir. Mağazamızda endirimlər var. Gəlin gözəl, çox hörmətli bəylər, bu cürə geyimləri alın, geyinin və bu cürə endirimlərdən yararlana bilərsiniz. X-Menədə yolunuzu gözləyirik. Və saat 21:00-da xəbərlər efirdə olacaq. Nigar Mirzayevanın təqdimatında. Nigar, axşamın xeyir olsun. Azərbaycanda, dünyada baş verən xəbərlərlə, ümumiyyətlə, bugünkü yeni bir xəbər də bizi elmin məlumatlandırdı. Yəqin ki, bu anons blokunda da bu haqda məlumat verəcəksən. Axşamın xeyir olsun. Axşamın xeyir, Zaur. Axşamınız xeyir, hörmətli tamaşaçılar. Bəli, artıq Zaurun da dediyi kimi çox maraqlı bir xəbərin qısa anonsunu verəcəyim. Belə ki, anonsları keçid alıram. Prezident İlham Əliyev bugün Tərtər, Ağdam və Ağcabədi rayonlarına səfər edib və bir sıra açılışlara qatılıb. Azərbaycanda daha 325 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 101 nəfər müalicə olunaraq sağalıb, 5 nəfər vəfat edib. Bu səbəbdən də karantin rejiminin yumşaldılması dayandırılır. Bugündən tibbi maska taxmayan şəxslərin cərimə olunmasına başlanılıb. Karantin qaydalarını pozaraq maska taxmayan şəxslərə yerindəcə protokollar yazıldı. Sahibkarlara yeni güzəşlər tətbiq ediləcək. Dövlət başçısının imzaladığı fərmanla vergi məcəlləsində və sosial sığorta haqları haqqında qanunda yeni güzəşlərin tətbiqinə başlanılır. Dövlət İmtahan Mərkəzi imtahanların pandemiya şəraitinin tələblərinə uyğun keçirilməsi ilə bağlı video çarx hazırlayıb. Rolikdə diqqət yetirilməli olan vacib məqamlar var.
Bakıda gözətçini öldürüb mağazadan 40 min manat pul uğurlayan şəxslər tutuldu. Bu və digər xəbərləri birazdan Xəzər Xəbərin əsas buraxılışında mənim təqdimatında baxa biləcəksiniz. Hələlik. Digər çox sağ ol. Dərin təşəkkürümü bildirirəm. Saat 21:00-da baxacaqsınız. Xəzər Xəbərdə eşidəcəksiniz. Ümumiyyətlə, yeni nə xəbərlər var. Təşəkkürümü bildirirəm dostlar, çox sağ olun. Aftanın əmdən təşəkkürümü bildirirəm. Ələt əmdən çox sağ olun. Rakir, çox sağ olun. Səminə xanım, çox sağ olun. Sonda isə Şəfiq xanım, sizdə möhtəşəm bir ifa. Allah qəni-qəni rəhmət etsin gözəl sənətkarımızı. Biz çalışdıq ki, bu vaxt ərzində yad edək. Görüşmək ümidilə. Deyiluna salamat qalın.
yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.